Haber verdiğimiz kimi Krim sözcüsü Dmitri Peskov bildirib ki, eğer Rusya eksistensiyal təhlükə ilə üzləşərsə, nüvə silahlarından istifadə edilə bilər. Yeni Avazkom BBC istinadla xəbər verir ki, NATO baş katibi Jens Stoltenberg müxbirin sualına cavab olaraq Rusiyanın bu cür silahların istifadəsi ilə bağlı açıqlamasına münasibət bildirib. O, addımı təhlükəli və məsuliyyətsiz adlandıraraq Rusiya nüvə qılıncını dayandırmalıdır deyib. Stoltenberg bildirib ki, Rusiyaya açıq mesajı var. Nüvə müharibəsində qalib gəlmək olmaz və heç vaxt döyüşmək olmaz. Qeyd edək ki, daha əvvəl ABŞ Müdafiə Nazirliyinin sözcüsü John Kirby də məsələyə münasibət bildirmiş və Moskvanın nüvə açıqlamalarının təhlükəli olduğunu demişdi. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.